Hər vaxtınız xeyir dostlar. 31 dekabr bu günləri Azərbaycanlı ailə var. Onlarla gedirəm bayram keçirməyə. Yoldayam. Bu günləri bütün günü sizə vlog çəkib hazırlayacağam bacardığım qədər. Bayramdan sonra da 1-2 gün sonra baxa bilərsiniz. Hava indi çox soyuqdur. Çöldə də çox saxlaya bilmirəm telefonu. -33 dərəcədir. Gedək növbəti hissəsinə. Dostlar, gecə yığışmışıq hamı, qonşular da gəlib, bu da bizim süfrəmiz, salatlar, içkilər, sonra burada da yemək var, xalacəs, buzlanmış xaşdır. Saat da ücü 9-dur, başlaya bilərik. Başladık önce yemeğe. Burada başka bir kendi yemeği var, maraqlı. Yani etli içinde de alma, pendir var, maraqlı bir şey. Серьезно? Я пошутил. Шутник. Это что было? Ты прогнул там что-то. Я потом починю. Потом откуда, ну, брать уже. Burada çok sürpriz yemeği de var. Mr. Dolma Müəllim. Fuat Müəllim, bu nədir? Yediyin nədir? Dolma. Bu da qatı. Vay, Kanada'da dolma. Azərbaycanlılar ola dolma olmaya. Təsəvvür eləmək olmaz ya bunu. Özümü çəkəyəm. Не было армии, закрыли армию. Он начал зарабатывать как мог. Но на тот момент красивое тело, все эти... Это все поезжали. Это шло еще так. Это были легкие деньги для парней, так вообще. Murat, Bakıdakı dostlarıma nə demək istəyirəm burdan? Nə deyə bilərəm Allah candan sənə? Bayramımızın bari. Allah hamımızı sayılasın. Evet. Kim gəlmək istəyir Kanadaya? Gəlsin. Məsləhət o ha. Kanadada görsən deyək. Qursan gəlirsin, biz qoyun gəlsin. Darıxmayız ama ha. Adil müəllim, Azərbaycandakı dostlara. Saat bizdən istəyir 15 dəqiqə. Nə demək istəyirsən? Azərbaycandakı dostlara. Bayramlar xoşbəxtlə İrəvan, firavan yaşayış. Çox sağ ol. Gözəl gələcək hamınız. Hamını Kanadada gəlmək istəyən hamısı gəlir ya. Gəl, gəl, gəl. Disclaimer. Burada bir dənə video patlatmaq lazımdır. Növbə çatdı bu möhtərəm buzlu xaşa. Zamarojnyə xaş. Да, замороженный хаш, правильно? Я не могу на этом стуле покачать. Я не могу на этом стуле покачать. Я не могу на этом стуле покачать. Давай, бросай мне вас вот это. Супер. Ну, я хоть сразу... Так, так. А здесь еще лед? У меня лед! А, еще лед есть? Достал, был узданмыш хашты. Tadına baxın, sərəyəcəm. Birinci dəfədir, yeni ildə buzlanmış xaş yiyirəm. Dad hiss eləmədim. Sarımsaq. Burada kök var, içində. Beğəndim. Çox yaxşıdır. Nə olur ki, bilmək?
Вы зря его замороженный. Сейчас я Ну уже время. У тебя не сгорело? Мышку нажми. Поехали. Желаю вам в новом году, чтобы... Желаю нам. Всем. Всем. Все, что задумал. Да, опоздал. С Новым годом! С Новым годом, брат! Чокнись. Бокал есть ли? Есть, есть у него, есть. У него есть? Не, обновить надо. Обновить? Обновить надо, обновить, да. Все, все, все. Какая песня. О, зашло как. Ну, ты, она растворится у тебя. Мы, дети наши. Чтоб так. Медовые вещи. Это медовые вещи. Это медовик, да. Ну, это Наполеон. Ой, ты потом все видео, да? Хорошо. Без проблем, да. Все, мы вот так. А ты? Мне это не надо снимать. Да? Ну, потом на коктейль перед слабую. Бизнес чай вахта даже. Сан садес от Анчи Анчи. На двоих. Видите, торт без чая? Ну, чай, конечно, я чай. Без вино. Нет, там теплая она. У тебя рюмка, не думай, что она большая. Поставь масло. Вот здесь кресло стоит. Ну, я не родился в Монголии, но я обожаю Монголию. Я ведь и царь свой батарей едем, да? Я там друзей похоронил, бабушку, не надо. Теорию с гоншлар, да? У меня дети там родились. Rus və İsrail qarşığı, biz Azərbaycanlılar. Çox sağ ol. Bu da ki, ballı tortdur, bir də burada Napolyon var. Nə, ya baka, qəkoy slaş, ya? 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 Qəkoy slaş, tortların hər ikində yoxlayı bir hissə deyədir. Birinci ballı tortu yoxlayıq. Как настоящий? Супер дады бар. Я не видел бы. Наполеон да yoxlayıq. Ты не брал это? Food review show. Наполеон, çok süper bir dadı var. Hoş bulduk. Ну, давайте. Опа, Артём попка берем. Кащай. Не, а еще берут на заплечье. Баба то мило, да? Ты куда?
сюда. Ура, ура, Джамби. Ребята, вы тоже. Pazartesi benim Şuşa'daki konser programına bakarım. Yahudilerin nəqsidi. Polat Gülbün oğlu. Ne bu ay sen asla bakmamış mı? Polat Gülbün oğlumu tanış edin. Bizim Yahudi komşularımızdan. Ne Yesus pasar ya? Ну, на весь фильм посмотрели, да, по-моему, так далее? Sen senin. Saat 4'ün yarısıdır. Biz de kart oynayalım. Halkın da mı güzeldi? Udmasan da ucuzum var ya. Подожди, куда ты выкладываешь это потом? Я посмотрю, какие у тебя... Фейсбук, да? Вот, сколько здесь. Сейчас он надо, блин, ахтан бы, да? Сколько здесь, что на морозе позиции? Блин, а? Король нам лучше. Ну ты давай там лялякать уже. Я не могу, он снимает, я не могу. Что ты раскидываешь? Он же меня на суд подозрал. Козы? Нет. Подбрось что-нибудь. Подбрось. Отбой. А, бокал. Кетер. Sabah xeyir dostlar. Axşam həmin burada qaldım. Dünənləri çox yaxşı gün keçdi, haradasa saat 5-in yarısı idi yatanda, imdə saat səhər 10-du yuxudan durmuşam. Gedək, 1 yanvar gününə də başlayaq. Hə dostlar, önce bayram tutardı, evdəyəm indi, home sweet home məsələsi. Ümid edirəm, xoşunuza gəldi video və bura qədər də baxdığınıza görə təşəkkür edirəm. Ayrıca nəyi bəyəndirsə, rəylə də yaza bilərsiniz, xoş olar sizin rəylərinizi oxumaq, xoş sözlərinizi gözləyirəm. Əlavə olaraq da onu demək istəyirəm ki, bu videonu paylaşmaqda məqsədim odur ki, bəzi insanlar deyirlər ki, xaricə gedəndə Azərbaycandan çıxdığın kənara bizimkilərdən uzaqdır. Gəlin bu stereotipi sizlə bir yerdə qıraq və bu deyimin yanlış olduğunu bütün dünya Azərbaycanlarına çatdıraq. Özünüzdən müğayyət olun, hər bir üzü təbrik edirəm yeni il münasibəti ilə və bu yeni ildə kimin nə arzusu varsa tezliklə inşallah yerinə yetsin. Bizim hər birimiz də onun içində və bol uğurlar, şans, çatmaq istədiyimiz yerlərə çataq və bundan sonra hansı ölkədə və yaxud da ki kimlərlə bayramı qeyd eləmək istəyirsə o da sizə nəsib olsun. Özüdən müğayyət olun, kanala abunə olmağı unutmayın, zəhmət olmasa böyük bir kömək etmiş olarsınız və kim ki paylaşmaq istəyir buyursun paylaşsın. Hələlik növbəti videolarda görüşənəyik. Emin Vərxanov Kanadanın Manitoba provinsi Winnipeg şəhərindən.